çok meni ye. Vətənim 53 nəfər 2-ci Qarabağ müharibəsinin vətənləşmiş şəhidləridir. Lənkəranın müxtəlif kəndlərində burada bəziləri könüllü, bəziləri peşəkar, hərbiçi olaraq cəbhəyə yollandılar və vətən uğrunda, Qarabağ uğrunda, Qarabağı qarış-qarış öz qanları ilə xilas edildi. Lənkəranın hər yerində olduğu kimi, Ləj və ona yaxın olan qoşu kənd Avtoni qəsəbəsinin orta məktəbi, hansı ki dövlət hesabına təzələk etdikilir, o orta məktəblərdə belə şəhidlərimiz üçün ayrıca cüşələr var. Bu cüşələrin birində biz Azərbaycanın milli qəhrəmanı və öz gəncliyini vətənləşməsi ilə bizim yaddaşımıza qalan Əsgər Əliyev, Ələkbər oğlunun, eyni zamanda Əliyev Sultan və Nəsirov Füzulinin xatirə cüşəsini biz görürük. Bu gənclərimiz Azərbaycanın müstəqilliyi uğrunda öz canlarını fəda ediblər. Və mən sevinirəm ki, kətdə oxuyan bizim şagirdlərimiz hər gün bu qəhrəmanlarımızı görür. Dir vətənimdir vətənim, vətəni sevməyən insan olmaz. Ay, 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 aman, vətəni sevməyən insan olmaz. Lənkəran rayonunun Ləş kəndinin ilk şəhidi Natiq Şirəli oğlu Aslanovun adını daşıyan tam orta məktəbdəyik və bu məktəbin məzunlarından biri də Azərbaycanın milli qəhrəmanı Əsgər Əkbəroğlu Əliyevdir. Məktəbin həyətində onların hər ikisinin üstünü biz görürük və şagirdlər hər dəfə həm dərsə gələndə, həm də dərsdən gedəndə onların yanında qalırlar, onları anırlar və onlara oxşamağa çalışırlar. Rəhmətli Heydər Əliyev 98-ci ildə mənlə görüşüb. Bu da 98-ci ildə demək olar may ayın 7-sində görüşüb. O şəxsə vicdan olmaz. Sən mənim köksümdə çarpan ürəksən, mən sənin köksümdə kiçik bir zərrə, mənə qanat verəm. Mənə qanat verən odlu dirəksən, adın özünə vətən deyirəm, çölünə düzünə vətən deyirəm. Ay, ay, aman, yar, ay, aman, ey, yar. Biz milli qəhrəman haqqında atası və həm də Lənkəranın axsaqqalı sayılan hacı ilə söhbətlər etdi və o xatirəsində oğlunun ümumilli lider Heydər Əliyev tərəfindən qəbul edildiyi və ona Azərbaycan Respublikasının milli qəhrəman adı verilməsi haqqında danışdı. Amma məzar istəmək istəmədim ki, elə fərəhli bir söhbət olsun. Ona görə də hacıdan xahiş etdim ki, Ələkbər müəllim gəlsin və məhz burada, Dostluq Parkında o söhbətin davamını edək. Mən də acıdan xahiş edərdim, yandaşını geriyə çəksin, bayaq əzarda danışdıqlarını davam etsin. Mən televiziyaya baxırdı, gördük cənab prezident Heydər Əliyev çıxış edir. Bir də gördüm, Əsgər Əliyev, oğlum Əsgər Əliyev, onun qabağına çıxdı, başladı çıxış eləmək. Əlim vurdu onun belinə. Mən o evə girdi, televiziyaya baxa-baxa evə girdi, deməli, sən indi televizordaydı,
Dedi, papa, mən cənab prezidentin qabağına çıxış eləməyinə görə məni 7 sutka obska verdi. Nədənsə danışdı, dedi, papa, ayın 21-i axşam gedərik, 22-sində mən xaricə getməliyəm. Mən hökmə gələ general. Bir də zarafat elədik, güldük, dedim, ələz, səndən general çıxar. Dedi, mən indidən elə general. Sözüm onda yox. Dedim, yaxşı bala, çox gözəl. Köməli eləyərik, qardaşlarım da var. Özünü də şükür Allah, idmançıysam, güclü idmançı. O, yalan deyirdi. Özü də karates idi, onu tərihləmək lazımdır. Nə desin, indi evdə ən ərkən uşaqsan, ən kiçik qardaşsan, sənin elə qardaşların yanında da hörmətin var. Ələsə bunu danışanda yola saldım mən. Anası ilə biraz zəhmətik, anası ilə biraz zarafat elədi. Mənə qayıtdı, dedi, baba, mamayı tapşırıram sənə. Novruz bayramı Azərbaycanın milli mənəvi dəyərlərində ən önəmli yerlərdən biri tutur. Bu bizim yeni ilimizdir və yeni ildə insanlar çalışırlar ki, ən gözəl paltarlarını geyinsinlər, ən dadlı yeməklərini pişirib hazırlasınlar, şirniyyatlar hazırlansın, süfrələr bəzənsin, küsürlər barışırlar, uzaqda olanlar gəlirlər valideynlərinə dəyməyə. Belə bir bayram ərəfəsində Azərbaycan Respublikasının milli qəhrəmanı Əsgər Əliyevin bacısı onun yolunu gözləyir. Baxmayaraq bu hadisədən 28-i ötür. Biz hər il martın 17-sini, yəni bu günü, bu kədərli bir günü doğrudan da bir bacı kimi, bir ana kimi doğrudan da bizim çox ağır bir hadisə oldu. Azərbaycanın istər müstəqilliyi uğrunda 20 yanvar şəhidlərindən tutmuş, dövlət çevrilişlərinə qədər öz gənc ömürlərini vətənləşdirmiş soydaşlarımız bugün də gənclərimizə tanıdılmalıdır, sabah da gələcək nəsillərə tanıdılmalıdır. Çünki onların ruhunun istiliyindən bu Azərbaycan enerji alır, sevgi alır və get-gedə də güclənir. Necə oldu ki, belə bir milli qəhrəman sizin ailənizdə yetişdi? Əsgər dünyaya gələndə mənim rəhmətli atam qalmışdı. Allah rəhmət eləsin. Demək, onlar əsgər elə bir şeydir ki, xalqımıza həmsə lazım olan addır. Elə indi, məsələn, hərbidə işləyənlər olsun. Şey, əsgərdir o. Hərbiçidir, əsgərdir. Hərbiçidir. Əsgər də o adı mənim rəhmətli atam o adı ona qoydu, hələ o ada layiq bir uşaq idi. Qaldı ki, özü də ərkən büyüyən evdə ən axırıncı uşaq idi. Deməli, ərkən idi, öz qardaşlərinə, öz valideynlərinə, mən nə deyim, bir ziyan, bir şey yox idi. Ancaq öz biligin davam edən uşaqlardan biri idi. Mən bəlləri istədim deyəmsə, deməli, əsgər 4-cü sinifdən 11-ci sinifi orta məktəbi qutaraq, fərqləməyə qutaraq. Fərqləmələr qalıb. Özdə o məktəb direktörü var, Akim müəllim. And olsun Allah, onun adı çəkəndə ağlayır. Bir hələ məndə belə tələbə bu məktəbdə olmaq. Məktəbi qutaran kimi, dedim, mən hökmən gələk hərbiçi olam. Hamanilidə Ali Komandirlər Məktəbində daxil oldu. Ha, üçüncü kursda idi, bu hadisə baş verdi. O xalq vətən yolunda, müstəqil yolunda bu dövlətimizi qurulmayı nə görə gedib. Mən... Nə baş verdi acı o vaxtı? Hansı vaxtı? Yəni, ola bilər ki, tamaşaçılarımız bilmir. Cavad o çevrilişi. Bəli, Azərbaycanda, Bakıda bəli. Çox mürəkkəb ictimai siyasi hadisələr baş verdi. Bu hadisələr zamanı xalq, ümumili liderimiz Heydər Əliyevin bir çağırışı ilə milyonlarla insanlar küçələrə axışdılar. Lənkəranın hər qarşında Azərbaycanın müstəqilliyi uğrunda vuruşan, canından keçən, əlil olan qəhrəmanlarımız var. Və Azərbaycan Respublikasının milli qəhrəmanı Əsgər Əliyevin dünyaya gəldiyi Ləş kəndi, hansı ki bu kitab da onun, o kənd haqqındadır, Ləş kəndində də bu qəhrəmanlardan çoxdur. Çəkiliş eləyən zaman
yavaş yağırdı və Natiqin adına olan ilk Lərkəndinin ilk şəhidi Natiqin adına olan orta məktəbdə söhbət edən zaman bizə bir nəfər də yaxınlaşdı. O, əskərin uşaqlıq dostu eyni zamanda Qarabağda, Ağdamda vuruşub, əlil olmuş, bir ayağını da itirmiş Mahir Rəhmanovdur və mən indi əskərin uşaqlığı haqqında bir sual vermək istəyirdim. Mahir, sən də Qarabağda vuruşmuşsan, əskər də hərbiçi idi və vətən uğrunda canından keçməyə hazır idi. Düzdür, o Qarabağda vuruşmadı, amma peşəkar bir zabit olaraq hazırlaşırdı ki, Qarabağa gedib işğalçıları bizim torpaqlardan geri atsın. Sən 1-ci Qarabağ müharibəsində iştirakçısan. Gəl əskər haqqında xatirələrini danışaq. Əskər Əliyevlə bizim uşaqlığımız demək olmaz ki, biz 2 yaş böyük idi. Amma elə bil ki, bir həmyaş kimi. Çox cəld. Belə idmançı idi. Həmişə də bizimlə çox zarafatçıl. Çox belə güc kimi, nə işimiz olanda biz böyük kimi ona deyəndə tez atlanırdı. Gözəl hərəkətləri vardı, mehriban. Və yenə deyirəm ki, bir idmançı kimi... Sən heç onda gözləyirdin mi o milli qəhrəman oldu? Bəli. Niyə, hansı səbəblərə görə, hansı cəhətlərinə görə? Çünki onun cəhətləri çox idi, üstün cəhətləri çox idi. Baxmayaraq, bizdən kiçidir, bizdən qabaqda gedirdi. Kənd yeri dəngiriz. İşləməyə və yaxud bir yerə göndərəndə bir həmişə qabaqda ötürdü bizi, keçirdi bizi, cəhdi var idi, mehribançılığı var idi. Şəhid və qazi ailəsi sayılan Hacı Ələkbərin ocağında yalnız milli qəhrəman Əskər Əliyev böyümüyüb. Bayaq da qeyd etdiyimiz kimi onun övladları arasında dövlət qulluğunda olanlar da var. Müharibədə vuruşub, qazi adını alıb, geri qayıdıb. Yenə də haradasa işləyib, öz əməyi ilə, zəhməti ilə Azərbaycanın inkişafına xidmət edənləri də var. Söhbətimizi milli qəhrəmanımız Əskərin qardaşı ilə davam etdirdi. Əskərin qardaşı Zahid bəy də Qarabağda vuruşub. Əvvəlcə, Zahid bəy istərdim ki, qardaşınız haqqında biraz xatirələrini danışaq, sonra da sizin də Qarabağdakı döyüş yolunuz haqqında bir balaca danışaqlarımıza məlumat verərdik. Qardaşınız necə yadınızda qalıb? Bu barədə danışaq. Əskər Əliyev mənim balaca bir qardaşım idi. Onun uşaqlı vaxtından elə biz onu gözəl, onu tanıyırdıq. İstər orta məktəbdə oxumağı, istər onun cəmiyyətdə, ictimaiyyətdə, kənd sakinlərinin arasında seçilmiş bir şagird idi. Biz onun cəsurluğunu biz görürdük. Hərbiçi olmaq, onda vətən sevgisi, torpaq sevgisi, dövlətə məhəbbət vermək, onu biz görürdük. Həm də ki, idmançı idi, həm də savadlı bir uşaq idi. İstənilən məktəbdə o özünü göstərirdi. Dəfələrlə olsun, o hərbi ali məktəbə qəbul olanda yəni yüksək bir qiymətlə qəbul olundu. 90-cı illərin əvvəli Azərbaycanda xaotik bir dövrdür. Cəbhə hakimiyyəti getmişdi, xalqın tələbi ilə Heydər Əliyev ikinci dəfə dövlətin sükanını arxasına keçmişdi və bu zaman bilirsiniz ki, Azərbaycanda çox gərgin mürəkkəb hadisələr baş verirdi. İstər şimalda, istər cənubda Azərbaycanı parçalamaq istəyən qüvvələr var idi. Və bu zaman Hacı Ələkbər öz oğlanları ilə, qohum əqrəbası ilə Azərbaycan dövlətçiliyinin keşiyində durmağa, eyni zamanda öz oğlanlarından hərbiçi ruhu yetişdirməklə onların bir hissəsini Qarabağa göndərib, bir hissəsini isə Lənkəranda baş verən gərgin hadisələr zamanı Heydər Əliyev əskəri olaraq müstəqilliyimiz uğrunda mübarizəyə başladı. Və belə bir vaxtda Zahid bəy də, onun digər bir qardaşı da Azərbaycan uğrunda mübarizəyə girişmişdi və mən bildiyim qədər Zahid bəy, siz Qarabağın bir neçə rayonunda vuruşmusunuz. Və qardaşınız əskər məhz sizdən ilhamlanıb, siz sıravi əskərləridir, sıravi hərbiçiləridir, vətənin sıravi qurulucularıdır, hətta bəziləriniz heç hərbi
bir belə deyək də hərbiçi kimi bəlkə də ateş də aça bilmirdiniz, amma o peşəkar zabit olaraq vətənin keşiyində durmaq istəndi. Sizin təhsilinizdə indi yoxsa necə? Əvvəlcə başlayaq ki, siz Qarabağın harasında vuruşmuşsunuz və harada yaralandınız? O barədə sonra əsgər haqqında fikirlərinizi danışarsınız. 1992-ci ildə noyabr ayında mən hərbi ezamiyyətə mən çağırış oldu. Mən getdim könüllü olaraq. Orada biz bizi qəbul elədilər Gəncə poligon sayılan zonada. Orada bir müddət biz orada məşq elədik. Ondan sonra bizi göndərdilər müharibə ərazisinə. Ağdam bölgəsinin Güllücə kəndində, ondan sonra Mərzili kəndində, Qaradağlı kəndində döyüş aparmışıq. Döyüş bölgəsindən mən yaralandım, məni də gətirdilər Ağdam regional zonasının xəstəxanasına. Orada da bir müddət xəstələn müalicə olandan sonra məni gətirdilər Bakı şəhərinin Malakan bağı sayılan zonada. Orada da mən uzun müddət müalicə alan müddətdə mənim kiçik qardaşım Əsgər Əliyev bu mənim yanıma daimi gəlib gedirdi. Onun mən özündən mən hiss edirdim ki, bu insan vətənpərvərlik hissiyatı bunda var. Vətəni belə o qədər sevirdi ki, o qədər məhəbbət vardı ki, can atırdı torpaq uğrunda. Biz hazırda söhbət edən zaman hazır deyildi ki, həmin bağın yanındakı qədim xəstəxanada əvvəlcə ölülərin arasında, dünyasını dəyişmişlərin arasında, daha sonra isə yaralılar, ağır yaralıların arasında sizi axtarım. Çox çətin idi. Orada məndə qan itirmişdim, tamamilə məndə demək olardı ki, ölü vəziyyətdə idim. Orada da mən ölülərin içində, orada şəhid olanlarımız var idi, onların içində idi biz. Mənə də seçdilər, gördülər ki, mənim bədənim tərpənir. Onlar hiss elədilər ki, həkimlər baxdılar, gördülər ki, bəs mən salamatam. Onlar da orada məni götürdülər, qoydular palata, sayılan yerə. Orada mən uzun müddət, orada müalicə alındıqdan sonra mən ayaqdan çoxlu qan itirmişdim. Minlərlə yaralı vardı o vaxtda. Bütün xəstəxanalar doluydu. Minlərlə. Çünki bu insanlar Əliyalın Rus və Erməni qoşununa qarşı vuruşurdu. Zahid bəy, qardaşınızla söhbət edən zaman o nə üçün hərbiçi olduğunu sizə deyirmi? Yaxud sizin təsirindən hərbiçi olmaq istədi? Yox, onun birisi onun öz canında var idi hərbi olmaq. Vətənpərvərlik bu adamın özündə vardı, bu şəhidin. Elə bir ki, bu dünyaya ancaq hərbi üçün yaranıb. O qədər bunda cəsurluq, mərdlik, vətənpərvərlik, vətəni sevmək vardı ki, elə bir ki, elə bu insan ancaq hərbi üçün yaranıb. Biz ondan hiss edirdik, onun gələcəyi general olmaq, böyük bir şəxsiyyət olmağı biz onu hiss edirdik. Çünki o vətəni bir anda çəkinmirdi. Məsələn, onda o qədər hissiyyat var idi ki, harada gedirdi, söhbət edəndə azı vətəndən danışırdı. Torpaqdan danışırdı. Vətən sevgisindən söhbət edirdi. Ancaq bu, bunun canında ancaq bu, belə bir hissiyyatlar var idi. Lənkəranlı yazısı publisist İdris Şükürovun qardaşınız haqqında sənədli povest var və o povestdə belə bir episod mənim yadıma düşdü. Qardaşınızın ideal hərbiçi obrazı onun gözünün qabağında iki dəfə Sovet İttifaqı qəhrəmanı, tank qoşunları generalı Həzi Aslanov idi. Bəlkə də Həzi Aslanov, bəlkə də qardaşları, bəlkə də atası və vaxtı ilə nəsillərində Qızılbaşlar İmperiyasını yaratmış Şah İsmayıl Xətainin ruhu idi ki, milli qəhrəmanımız Əsgər Əliyevi peşəkar hərbiçi kimi yetişməsinə təsir etmişdi. Mən bu yerdə istərdim ki, Zahid bəyin fikirlərindən sonra onun bacısını da bir daha danışdıraq, qısaca onun da fikirlərini alaq, sonra atası ilə söhbətimizi eləyərik. Zahid bəy, düzünü de bir qısqancıq var mı? Sən də döyüşmüsən, vuruşmusan, yaralanmışsan vətən uğrunda. Qardaşın milli qəhrəmandır, amma
Herhalde biraz həsəd olardı. Yok, bilirsiniz, bu Əsgər Əliyevin simasında elə bir qəhrəmanlıq var idi bunun simasında. O qədər onda, necə deyim, bir də təkrar edirəm ki, o qədər bunda vətənpərvərlik var idi ki, elə bir ki, bu elə dünyaya ancaq qəhrəmanlıq üçün gəlir. Əbədi qəhrəmandır. Onun büstünü biz bir neçə yerdə gördük. Şəhərin mərkəzində, Lənkəran mərkəzində, Dolduğu Lərş kəndində, orta məktəbin, bir neçə orta məktəbin həyətində və yanında. Məzarında da biz onun heykəlini gördük. Sanki onun simasında vətənə qurban olun sözləri yazılmışdı. Sizə də təşəkkür bildirirəm. Çox sağ olun. Siz də vətən uğrunda vuruşmuşsunuz. Aşağın Vədi qəsəbəsi vaxtilə keçmiş SSR-də Balalı Abbasov adına savxozun yerləşdiyi bir yerdir və dünyanın hər yerinə öz çayları və tərəvəzi ilə məşhur idi. Amma Aşağın Vədi qəsəbəsi həm də şəhidləri ilə tanınır. Kiçik bir qəsəbə olsa da 1994-cü ildə İlham Rızayev, Müşfiq Rəsulov, Həbib Bağırov, İmam Dadaşov, Zahir Məlikov 1992-ci ildə, 2015-ci ildə İqbal Əhmədov, 2020-ci ildə Romir Əliyev və Kamran Əliyevlə şəhadətliyə qovuşmuş evladları ilə də tanınır. Biz onların adlarını mütləq bu sosial çaxda çəkməliydik. Mehman Şirvanov, Eytiram Hüseynov, İqbal Bayramov, Hüsal Gülüyev, Emil Qurbanov, Elmar İbayev, Həsən Ağa Abdullazadə, Usal Kazımov, Fariz Zülfüqarzadə, Tasim Abıyev, İlkin Məmmədzadə, Tural Hümmətov, Talih İsmailov, Kamran Vəliyev, Rasim Mirzəyev, Əmrah Cəfərli, Mail Əzizov, Araz Mirzəyev, Orxan Uluzadə, Məmmədəli Rızazadə, Mirxəyal Kərimzadə, Ayxan Qurbanzadə, Zaur İsmailzadə, Elməddin Məmmədli, Əli Mehdizadə, Emin Şirəliyev, Əbdüləhsən Həsənzadə, Elşad Zeynallı, Qalib Əkbərzadə, Şəhriyar Həbibov, Kamran Əliyev, Kamran Səmədov, Bəşirzadə Hüseyn, Sənan Ağazadə, Kənan Axundov, Mahsun Bağırzadə, Ülfət Babazadə, Samir Quliyev, Afərin Qulamov, Mehdi Qəmbərli, Emin Muradov, Qüdrət Məmmədov, Rəşad Məmmədov, Raqim Hadiyev, Zaur Dövlətov, Araz İbadlı, Zabil İbadzadə, Murad Hüseynzadə, Vüsal Hüseynov, Vali Əkbərov, Qardaşxan Əhmədli, İmam Əli Əhədzadə, Baloğlan Əhədli, Murad Abbasov, Orxan Dadaşov, Qalib Uluzadə, Ramid Əliyev, Akşin İmam İbadov, Samir Allahverdiyev, Zaur Ağalı, Əflatun Fərəcov. Müqəddəs xatirələrinə andığımız bu şəxslər 2-ci Vətən müharibəsində şəhidli zirvəsində ücalan Lənkəranlı iqidlərimizdir. Onların içində Romir Əliyev və Kamran Əliyev də vardır. Thank you.
2-ci Qarabağ müharibəsində Lənkəranın aşağı Nüvədi kəndində çox sayılı şəhidlərimiz var. O gənclərin çoxu heç həyatın şirinliyini duymamışlar. Amma onlar vətən üçün öz canlarını fəda etmək, şəhidlik zirvəsinə qalxıb vətən torpaqlarını azad etmək üçün müharibəyə yollandılar. Kimisi peşəkar hərbiçi olaraq, amma çoxları könüllü olaraq. Onlardan biri də Romir Rəşadət oğlu Əliyevdir. 14 may 1997-ci ildə dünyaya gəlmiş. Oktyabrın 22-si 2020-ci ildə şəhadətinə qovuşmuş Nüruzlu şəhidimiz. Aşağı Nüvədinin fəxri övladlarından biri. Aşağı Nüvədi qəsəbəsində dəniz kənarı hissədə Romir və Aşağı Nüvədi şəhidlərinin xatirəsi əbədi olaraq bu güşədə gələcək nəsillərə çatdırılır. Onların yaşadığı insan ömrü üçün az müddət olsa da, yaddaşlarda əbədi iz qoymaqları üçün yetərli oldu. Moldovada anadan olan vətən müharibəsinin şəhidi Romir Əliyev kimi. Tanrı ona ən böyük arzusuna çatmağı, Qarabağ zəfərində pay sahibi olmağı nəsib etdi. Əsərdə olan dövrü olsun, ya da ki, belə müharibə dövrü olsun, qoymadı da, bir dəfə də qoymadı ki, onu yanmayacaq. İkinci Qarabağ müharibəsində Sentyabrın 28-i ona çağırış gəldi, qapıdan çıxanda baxdı, mənə dönüb baxdı, dedi, ata, gedirəm də, burada mən bayrağımı asarsam. Əfsanəvi general Həzi Aslanovun həmyerlisi olan Romir hələ uşaqlıqdan hərb sahəsinə maraq göstərib. Elə bu maraq ona peşəkar idmanla məşğul olaraq güləşçi kimi Respublika çempionatlarında medallar qazandırıb. Həqiqi hərbi xidmətdə olduğu zaman aprel döyüşlərində də iştirak edib. Anası deyir ki, vətən müharibəsi başlayanda gülə-gülə, sevinə-sevinə getdi döyüşlərə. Bu helə zan gelirdi, belə sevinə-sevinə deyirdi ki, ama kalabamız var, biz kalaba olmuşuz, Füzuli olmuşuz, ne bileyim, Zangilami olmuşuz, ne bileyim, Cabrail'i girmişuz. Hele sevine sevine deyirdi, hele öz yüreğimde deyirdim ki, oy bala, sen o gücü, sen o şey, yiğitliği oradan topursan, oradan götürürsen sen deli. Bu büyük şekilde bakıram, ne bileyim, o da bana bakır, deyir ki, ama oğlama da sen benimle fakir eyle ki, böyle oğlum büyütmüşsün. Döyüş yoldaşları deyir ki, komandiri ilə çiyin-çiyinə vuruşurdu Romir. Silahını tək əllə tutub, düşmən üzərinə şığıyaraq ateş açırdı. Cəbrail, Füzuli, Zəngilan uğrunda gedən döyüşlərdə igidlik göstərən cəsur kəşfiyyatçı oktyabrın 21-də Qubadlı istiqamətində döyüş tapşırığını yerinə yetirərkən şəhadətə qovuşub. Ölümündən sonra vətən uğrunda və Cəbrailin azad olunmasına görə medalları ilə təltif edilib. Həddindən artıq özünə inanlıydı, idmanı da sevirdi. 7-8-ci evdən idmanla məşğul olurdu. Getdi, müharibədə iştirak edirdi. Xocalıda şəhid olanların hər kəsin qisasını aldı, qanı yerdə qalmadı. Mərdliklə döyüşdü, şəhid oldu. Şəhid Romir Əliyev təkcə doğmalarının deyil, bütün Azərbaycanın qürurudur. Onun qalibiyyəti və şəhadət yolu hamımız üçün əziz və müqəddəsdir. Lənkəranın qədim yaşayış məskənlərindən biri olan Aşağı Nüvədi qəsəbəsinin bu qədim qəbirstanlığı çoxsaylı müharibə şəhidləri ilə tanınır. Vaxtı ilə daşnaqlar erməni hücumları zamanı Lənkəranda Aşağı Nüvədi qəsəbəsində digər yerləri ilə birlikdə onlara qarşı vuruşmuş şəxslərin şəhid məzarları, daha sonra 1-ci, 2-ci dünya müharibələri, Qarabağ, 1-ci Qarabağ müharibəsi, 2-ci Qarabağ müharibəsində çoxsaylı insanlar var ki, onlar məhz öz doğma kəndinin, qəsəbənin bu qədim məzarlığında şəhidlik məqamına ucalaraq torpağa tapşırılıblar. Onlardan biri də bayaqdan haqqında qeyd etdiyimiz şəhid Romir Rəşadət oğlu Əliyevdir. Romir anası əslən Moldovandır. Atası isə Aşağı Nüvədi qəsəbəsindəndir.
Onlar 16. il 2016-cı ilin hadisələri zamanı ailəlicə Rusiyadan köçüb bura doğma elinə obasına qayıtdılar. Və 1997-ci il təvəllüdlü Romir 2-ci Qarabağ müharibəsində həqiqi hərbi xidmətə yollanaraq vətənin bütövləşməsi uğrunda öz qanı ilə qızıl hərflərlə tarix yazdı. Ruhu şad olsun. Kamran Rasimoğlu Əliyev aşağı nüvəli şəhidləri arasında seçilən və ən çox ürək dağlayan bir şəhid kimi, qəhrəman kimi yada düşür. 28 iyul 2001-ci ildə doğulmuş, 12 oktyabr 2020-ci ildə vətən torpaqları uğrunda öz gənc həyatını qurban vermiş bir qəhrəman kimi. Əlbəttə, o da yüz minlərlə azərbaycanlı gənci kimi Qarabağda bir qaydan torpaqlar uğrunda öz qanını tökməklə vətən torpağını əbədiyyətə qovuşdurdu. Özü də şəhidli zirvəsinə öz aldı. Kamran Rasimoğlu Əliyev 28 iyul 2001-ci ildə dünyaya gəlmişdi. Atası Rasim onu əzizliyə böyüdürdü. Üç oğlan ortancılıydı. Və oktyabrın 12-sində 2020-ci ildə şəhadətinə qovuşanda heç kim inanmırdı ki, bu gülər üzlü, hamının sevimlisi, el obaya əl tutan, yaşlılara hörmət edən, uşaqlara nəvaziş göstərən igid şəhidlik zirvəsinə qalxacaq. Əsgəri xidmətə təzəcə getmişdi. Heç bir ay olmazdı ki, həqiqi hərbi.
hərbi xidməti keçirdi. Özü yazmışdı, özü xahiş etmişdi ki, Qarabağını göndərsinlər. Çünki Tovuz hadisələri baş vermişdi və General Polad Əşkəmov, zabitlərimiz, əskərlərimiz şəhid olmuşdu. Kamran buna dözə bilmədi. Hər dəfə də atasına, doğmalarına, dostlarına, sosial şəbəkədə yazdığı statuslarda qeyd edirdi ki, mən gedəcəyəm həm Qarabağın, həm generalımızın, həm də bütün şəhidlərin intiqamını alacaq. Əslində o intiqamını aldı. O və müzəffər ordumuz, adi başkomandan İlham Əliyev cənablarının rəhbərliyi altında Qarabağda 44 günlük elə bir möhtəşəm zəfər nümayiş etdirdilər ki, əsrlər yox, elələr qədər bizə tarixin ən layiqli xalqları adını, xalqların arasında şərəfli bir adı yaşada bildi, verə bildi. Ruhun şad olsun Kamran. Sən şəhadətinə qovuşdun, torpaqlarımız azad oldu, vətən bütövləşdi. Neçəsi yola düşdünüz? 21 sentyabrda. Kimin 20-ci il? 2020-ci il tarixdə. Amma müharibə 27-si başa, niyə 21-i getdin? 21 sentyabrda təlim toplanışı oldu bizə. Bəli. Və 21 sentyabrda biz Füzuli rayonuna, Ensari hərbi hissəyə. Aha. Oranın elə ki, oranın hərbi qulluqçuları siyasına daxil oldu. Və 27-si düşmənin deməli 20 qiyaslı təxribatın qarşısını almaq məqsədilə əks hücum komandası verildi Ali Baş Komandan tərəfindən və 27 sentyabrda Ensari hərbi hissənin kəşfiyyat bölümündə müxtəlif döyüş tapşırıqlarını yerinə yetirdik və Füzuli rayonun Füzuli şəhərin və Füzuli kəndlərində olduq və Xocavan rayonu uğrunda gedən döyüşlərdə iştirak edirik. Oradan da bizə 31 oktyabr 2020-ci il tarixdən deməli, Şuşaya, xüsusi təyinatlı qüvvələrə dəstək. Onda indiki 772, indiki 052 ilə nə? Hə, 052, yaşma. Hə, yaşma. Yaşma qrupasını. Onlara deməli,
təhkimçiliklə verildikdə onlara kömək məqsədilə Şuşa şəhərinə. 8 saat yol verdikdə, yol çox çətin yol idi və 8 saat yol verdik. 1 noyabr tarixində artıq biz lazım olan strateji bir məntəqəyə çatdıq və bizə oradan 1 noyabr tarixli 2020-ci il tarixdən əmr verildi ki, hücum əmri. Və 1 noyabrın elə ki, sabahsı da 2 noyabrda oradan düşmənin atdığı, mina atanların atdığı mərmi nəticəsində biz xəsarət aldıq. Bəli, oradan da təxliyə olunduq. Orada Adrut qəsəbəsində ilkin tibbi yardım göstərildi. Adrutdan da fiziki və mərkəzi xəstəxanasına 4 noyabr tarixində, 3 noyabr səhvdən əmsə, 3 noyabr tarixində. 3 noyabrda oradan Şuşanın öyle bir şey 2 kilometrli yollarda Daşaltı kəndi var Şuşanın. Oradakı bir yüksəklik var, yəni Şuşanın alınmasında əhəmiyyətli bir yüksəklik idi. Orada biz, bizim məsələn bölükdən 3 müddətdən artıq 9 nəfər səfərbərliyi ilə gedən 10 nəfərə yaxın şəhid oldu. 20-dən çox bizlə orada xəsarət alanlar oldu da. O döyüş, şiddətli döyüş idi, Şuşa olumu ilə. Və Füzulidə ilkin yardım alandan sonra Neftçala rayon mərkəzi xəstəxanasına 4 noyabrda təxliyə olundu. Oradan da müalicə, müayinədən ötürü, növbəti müalicədən ötürü Lənkəran rayonunda müalicəni davam etdirdik. Yenidən toxlanmaq üçün silahlı qüvvələrin baş klinik hospitalına. Oradan müayinələrdən keçəndən sonra yenidən hərbi hissəyə. Göndərildiniz. Bu müharibə 8-9 noyabrda artıq biz bitmişdi müharibə, artıq biz onu xəstəxanada qeyd elədik və oradan sonra bizim artıq hərbi hissə Xocavənddə yerləşdi, yuxarı Veysəlidə orada yenidən ora qayıtdıq və 5 dekabr tarixidir. 5 dekabr 2020-ci il prezidentin sərəncamından yenidən ehtiyata buraxıldı. Amma maraqlıdır, 2 balaca körpə uşağım vardı. Ata-ananın bir cəcəyi olur. Nədən özün könüllü yazıb getdin? Yəni ki, bu 30 il ərzində düşmənin bizə olan, yəni o revanşist deyək, yəni o qisası alma, biz o, həm internet resurslarından izləyirdik, o birinci Qarabağ müharibəsindəki olan kadrları və vətən sevgisi və vətənpərvərlik ruhu bizə irəli çəkdi ki, yəni bu artıq bu münaqişəyə son qoymaq lazım. Orada ancaq bir məqsəd, bir niyyət vardı ki, hamı da o məqsədi uğrunda. Yəni, torpaqların azad olunması. Olub ki, sənin dostlarından, yaxın adamlarına, qonlu yanında, yaralanan və rəhmətə gedən, rəhmətə gedənlər görəndə, cavansan da oğlum. Olub, orada olub. Kiməsə kömək etdi mi, yaxsa kimsə sənə kömək elədi mi? Yaralılar olub, yaralarımız olub, biz onlara kömək etmişik, təhlil eləmişik onlara. Yəni, bizim şəhidlərimiz də olub, Allah rəhmət eləsin. Onları biz təxliyə etməyə də çıxarmışıq. Yəni, bizim bir dənə biz şəhid qoymamışıq onlara ki, qalsın orada, yəni yaralı qalsın ki, onlar tərəfdə. Biz də onlardan, onların itkiləri daha çox olub. Bəli. Yəni, onların itkiləri ancaq qalıb, yəni yiyəsiz kimi. Biz ancaq baxmamışıq, yəni bu yaralıdır, ya qalsın, ancaq döyüş. Davam edəmişik. Sizin tutduğunuz yol kəşfiyyat çox çətin bir yol idi. Bəli. Nə dərsən bura risk edərək gedirdi? Qayıtmaya edə bilərdin? Müşahidə aparırıq, əsasən koordinatları vermək üçündür. Ki, düşmənin harada, nəyi var, nə canlı qüvvəsi, texnikası var. Mamaya baxma. Məlumatları, əsasən koordinatları verir. Deməli, bilgin var ki, orada seçilmişsən. Deməli, sənin onda təlimatlısan. Çox gözəl. Bəli, bəli. Təlimlərdə iştirakləmişəm, natlı təlimlərdə.
əsgər. Allah yaxşı. Bizim əsgər. Bizim əsgər. Bizim əsgər. Bizim əsgər. Müzəffər komandan, bizim komandan. Yaşasın Azərbaycan! Yaşasın Azərbaycan! Yaşasın Əli! Yaşasın Əli! Yaşasın varız! Yaşasın Azərbaycan əsgəri! Mübarək qazilər nə eşq olsun! En büyük esker bizim esker. En büyük esker bizim esker. Müzeffer komandan bizim komandan. Müzeffer komandan bizim komandan. Müzeffer komandan bizim ordu. Yaşasın Ali baş komanda. Yaşasın Ali baş komanda. Karabağ bizimdi. Karabağ bizimdi. Karabağ bizimdi. Bizim olacak. Karabağ bizimdi. Bizim olacak. Qaytarar, qaytarar Səndən təsəlli Bir zabit mundiri Bir cüt ulduzlu Aylı pagonla Səndən təsəlli Bir zabit mundiri Bir cüt ulduzlu Aylı pagonla Ay ver mənə Cənab leytinan, ay ver mənə leytinan Xoş müjdəli bir savaşdan Ay ver mənə leytinan Davamız hele ya deldedi
yurdumuz yuvamız bitip tükenmeyi o kan davamız. Hay vermene Cenab-ı Leytinan. Şehitlerimizi 92. ilde Vatan Mahallesi'nde şehit olanlara yani Mehmet Resim'in gazilerimize Allah şafa versin. Allah sağ salamat evlerine gayetsin. Rica kanka, rica. Allah sizlerle razı olsun. Rica. Alkışlayın, alkışlayın, alkışlayın. Ay vermene leytinan, hoş müjdelin bir savaşta. Ay vermene leytinan, savaş son savaş bitmeyin bitmeyin. Sen gel yanımdaki çattığım ocağı, odu emeklisin hele keşmeyin. Sen gel yanımdaki çattığım ocağı, odu emeklisin. Thank you.
Onların sayı çoxdur. 100 bindən çox bizim müharibədə iştirak edən və 10 minlərlə şəhid olmuş soydaşlarımız var. Onlar öz qanı ilə, canı ilə torpaqlarımızı vətənə çevirdilər. Onlar eyni zamanda bizim gələcək tariximizi çizdilər. Əlbəttə, onları yetişdirən Ali Başkomandanımız vardı, Prezidentimiz vardı, Ümumilli Lider Heydər Əliyev, İlham Əliyev cənabları vardı və onların bu vətəni vətən etmək üçün göstərdiyi səylər öz nəticəsini verdi. İkinci Qarabağ müharibəsində, vətən müharibəsində biz 44 günlük şanlı bir tarix yaşadıq. O tarix əsrlər, eralara bəs edəcək qədər bizim qəlbimizdə qalacaq. Necə ki, vaxtı ilə Şah İsmail Xətai, Nadir Şah və digər bizim babalarımız, Babək kimi, Cavidan kimi sərkərdələrimiz torpağı vətənə çevirmişdilər. 2020-ci ildə və ondan əvvəlki, ondan sonraki hadisələr zamanında həm Əliyev cənabları, dövlətimiz, xalqımız, millətimiz bu vətəni, bu inkişaf etmiş ölkəni, inkişaf etmiş dünyanın aparıcı ölkələri sırasına çıxarda bildilər. Xoşbəxtdir ki, bu tarixi biz sizinlə birlikdə yaşadıq. Yaşasın Şuşa! Yaşasın Qarabağ! Hamımız birlikdə Qarabağ!